Avqustun 30-da gözlənilən hava şəraiti açıqlanıb. Bu barədə Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Qeyd olunub ki, Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə bəzi yerlərdə yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Ara bir güclənən şimal-qərb küləyi gündüz şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 20-23, gündüz 24-28 olacaq atmosfer təzyiqi 758 mm tiva sütunundan 762 mm tiva sütununa yüksələcək. Nisbi rütubət gecə 70, 80, gündüz 50, 60 olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə arıb leysan xarakterli yağış yağacaq. Şimşək çaxacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv və güclü olacağı, dolu düşəcəyi ehtimalı var. Axşam yağıntılar tədricən kəsiləcək. Gecə və səhər bəzi rayonlarda duman olacaq. Şəhər küləyi ayrı-ayrı yerlərdə aralıq güclənəcək. Havanın temperaturu gecə 19, 23, gündüz 24, 29, dağlarda gecə 9, 14, gündüz 14, 19 olacaq.